ayının sonuna qədər Ağdam şəhərinin baş planının ilkin versiyası təqdim olunacaq. Axar.az xəbər verir ki, bunu aprelin 20-sində Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibəsində deyib. Bütün şəhərlərin baş planları hazırlanır. Hesab edirəm ki, bu ilk növbədə Ağdam şəhərini əhatə edəcək. Ümid edirəm, may ayının sonuna qədər Ağdam şəhərinin baş planının ilkin versiyasını təqdim olunacaq və əlbəttə ki, ondan sonra o cümlədən Ağdam rayonunun ictimaiyyəti ilə birlikdə müzakirə ediləcək. Digər şəhərlərimizin də baş planları hazırlanır. Kəndlərin bərpasına gəldikdə burada da biz işlərimizi mərhələlərə bölməliyik. İlk növbədə biz mövcud infrastruktura yaxın olan kəndləri bərpa etməliyik. Bu da təbiidir, çünki həm vaxt, həm səmərəliyi baxımından bu daha məqsəd uyğundur. Ona görə Ağdam, Füzuli, Cəbrayıl rayonlarının keçmiş təmas xəttinə yaxın olan kəndlərin bərpası ilə bağlı müvafiq göstərişlər verilib, İlham Əliyev bildirib. 25 yaşlı Qaya Neqrantovna Arzumanyan 2021-ci ilin yanvarında Rusiya Müdafiə Nazirliyinin Qarabağda xidmət edən Artyom adlı baş leytenantı ilə görüşüb. 2 həftə görüşdükdən sonra Artyom ünsiyyəti dayandırıb və komandanlıq qızı Artyomun olduğu yer barədə heç bir məlumat verməyib. Pravda.az xəbər verir ki, bu haqda məlumatı evrising.kz saytı yayıb. Qeyd edək ki, hazırda erməni qız 7 həftəlik hamilədir. Qızın valideynləri və qohumları müxtəlif orqanlara müraciət etsələr də baş leytenant Artyomun axtarışı hələ bir nəticə verməyib. Ramiz Mehdiyevi məhkəməyə verən Sevil Zülfüqarova işinə bərpa olunub. Redaktor.az xəbər verir ki, Sevil Zülfüqarova Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutunda işə başlayıb. O, Azərbaycan Milli Elmlər Akademiyasına qarşı qaldırdığı iddia ərizəsini geri götürüb. Qeyd edək ki, Sevil Zülfüqarova 2020-ci ildə Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin qərarı ilə Mərkəzi Elmi Kitabxananın direktoru vəzifəsindən azad olunub. Tanınmış meyxanaçı Rəşad Dağlı Əmirov Rəşad Vaqifoğlu növbəti dəfə karantini pozub. Yeni Sabah.az xəbər verir ki, aprelin 19-unda Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən reyd zamanı Quba City restoranında məclis təşkil edildiyi aşkarlanıb. Araşdırma zamanı məlum olub ki, məclisdə meyxanaçı Rəşad Dağlı da iştirak edib. Rəşad Dağlı və onun dostları karantin qaydalarını pozduqları üçün ümumilikdə 82 nəfər barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib. Qeyd edək ki, Rəşad Dağlı ötən ilin avqust ayında da karantin qaydalarını pozduğu üçün cərimələnmişdi. O, avqustun 29-unda Binəqədi rayonu Biləcəri qəsəbəsində vəfat etmiş meyxanaçı Vüqar Paşayevin dəfn mərasimində iştirak etmişdi. Müavinət, təqaüd və kompensasiyanın təyin olunması üçün müraciət qaydası dəyişir. Yeni Sabah.az xəbər verir ki, bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət, təqaüd və kompensasiyanın təyin olunması üçün müraciət onların valideynlərinin və digər qanunun nümayəndələrinin, övladlığı götürənin, qəyyumun, himayəçinin yaşadığı ərazi üzrə ediləcək. Bundan əvvəl əmək pensiyası hüququ olmayan əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununun 14.4-cü maddəsində göstərilən hal istisna olmaqla uşaqları ailə başçısını itirməyə, sağlamlıq imkanları məhdud 18 yaşadək uşaqlara, məhkəmə qaydasında fəaliyyət qabiliyyəti olmayan və ya məhdud fəaliyyət qabiliyyətli hesab edilmiş şəxslərə, Azərbaycan Respublikasının Prezidenti tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərin, şəhid olanların müharibə və 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərin Çernobıl Atom Elektrik Stansiyası qəzası nəticəsində 1 və 2-ci dərəcə əlilliyi müəyyən edilmiş yaxud vəfat etmiş valideynlərinin uşaqlarına habelə Çernobıl Atom Elektrik Stansiyası qəzası nəticələrinin aradan qaldırılmasında iştirak edən şəxslərin dispanser qeydiyyatında olan 16 yaşadək, ümumtəhsil müəssisəsində əyani təhsil alanlar üçün 18 yaşadək uşaqlarına müavinət, təqaüd və kompensasiyanın təyin olunması üçün müraciət onların valideynlərinin və digər qanuni nümayəndələrinin, övladlığa götürənin, qəyyumun, himayəçinin yaşadığı ərazi üzrə edilirdi. Bu sözləri deyəndən sonra ertəsi gün Rusiya Müdafiə Nazirliyi Azərbaycan Müdafiə Nazirliyinin məktubuna cavab göndərmişdir. Mən bu cavabla tanış oldum. Azərbaycan xalqına hər şey olduğu kimi deməliyəm. Çünki bu çox ciddi məsələdir. Bu sıradan olan məsələ deyil. Ona görə burada hər hansı bir məxfiliyə yol vermək olmaz. Cavabda göstərilmişdir ki, Rusiya tərəfi ballistik raketlərin buraxılmasını müəyyən etməmişdir. Axar.az xəbər verir ki, bunu Prezident İlham Əliyev aprelin 20-sində Azərbaycan televiziyasına müsahibəsində deyib. Bu əslində bizim məktubumuza olan tam cavab deyil. Çünki bizim məktubumuzda əsas sual ondan ibarətdir ki, ixrac üçün qadağan edilən və ölümcül İskəndər M raketləri Ermənistanın əlinə necə düşüb?
Axı bu mümkün deyil, bunun iki yolu var. Ya qaçaq malçılıq yolu ilə, ya da ki beynəlxalq normaları, qaydaları pozmaq yolu ilə. Çünki Ermənistan ordusunda ancaq İskəndər E, yəni ekspert ixrac variantı ola bilər. Onların arasında böyük fərq var. İskəndər E raketlərinin atəş məsafəsi 280 kilometrdir. İskəndər M raketləri daha uzaq mənzilli raketlərdir. Burada məsafə 500 kilometrdir. Yəni Ermənistan ordusunda İskəndər M raketləri ola bilməzdi. Bunun ancaq iki yolu var. Başqa yolu ola bilməz. Çünki heç bir başqa ölkədə bu raketlər yoxdur. Bax, bu sual bizə cavab verilməlidir. Biz bu cavabı gözləyirik. Azərbaycan xalqı gözləyir. Biz bir çox məsələləri özümüz üçün aydın etmişik. Biz bilirik bu raketlər nə vaxt və nə üçün atılıb. Ancaq bizə rəsmi cavab verilməlidir. Bu raketləri bizə atan Ermənistandan və Rusiyadan. Bu raket sistemləri ya Ermənistana verilib, yaxud da ki qanunsuz yollarla Rusiyadan oğurlanaraq çıxarılıb. Bu suallara cavab yoxdur. Əlbəttə ki, bu xoşa gələn vəziyyət deyil. İlham Əliyev bildirib. Ermənistan ordusunda İskəndər M raketləri ola bilməz. 9 may Azərbaycanda dövlət bayramıdır. Əgər sülh məramlar Xocalı havalimanında parad keçirmək istəyirlərsə, o zaman iştirak etmək üçün Azərbaycan Silahlı Qüvvələrinin 1 tank briqadası, xüsusi əməliyyat qüvvələrinin Birləşmiş Briqadası və Türkiyə komandalarının göndərilmələrini təklif edirəm. Yeni Sabah.az xəbər verir ki, bu barədə keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov sosial şəbəkə hesabında yazıb. Bax, bu yüksək səviyyəli bir tədbir olacaq. Əlavə olaraq Qələbə günü münasibətilə Şuşada atəşfəşanlıq olmasını da təklif edirəm deyə sabiq Xarici İşlər Nazirliyinin rəhbəri sözlərinə də əlavə edib. Qeyd edək ki, ötən gün Rusiya Müdafiə Nazirliyi Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yerləşdirilən Rusiya sülh məramlarının 1941-1945-ci il Böyük Vətən müharibəsində qələbəyə həsr olunan təntənəli keçid üçün məşqlərə başladığına dair məlumat yayıb. Qeyd olunub ki, Xocalı hava limanında baş tutan məşqlərə təxminən 400-ə yaxın hərbçi cəlb olunub. Təntənəli keçid məşqlərini Dağlıq Qarabağda Rusiya sülh məramlarının əsas hissəsini təşkil edən 15-ci motatıcı briqada şəxsi heyəti cəlb olunub. Bakı Hərbi Məhkəməsində həbsdə olan sabiq birlik komandiri, ehtiyatda olan general-leytenant Rövşən Əkbərovun barəsindəki həbs qətimkan tədbirinin ev dustaqlığına dəyişdirilməsi ilə bağlı verilən vəsatətə baxılıb. Yeni Sabah Nöqtazın məlumatına görə prosesdə vəsatət araşdırılıb və qərar elan olunub. Məhkəmənin qərarı ilə həbs qətimkan tədbirinin ev dustaqlığına dəyişdirilməsi ilə bağlı vəsatət təmin edilməyib. Xatırladaq ki, Baş Prokurorluğunun yaydığı məlumata görə Azərbaycan Respublikası vətəndaşı 1971-ci il təvəllüdlü Əliyev Elçin Fədayoğlunun 1 iyun 2001-ci il tarixdə Ukrayna Respublikasının paytaxtı Kiyev şəhərində soyuq silahla qəsdən öldürülməsi faktı ilə bağlı Ukrayna Respublikasının prokurorluq orqanlarında cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Bir sıra istintaq tədbirləri yerinə yetirilib. 2003-cü il tarixdə cinayətin törədilməsində Azərbaycan Respublikasının vətəndaşının şübhəli olması əsasilə cinayət işi Azərbaycan Respublikasına göndərilib. Həmin cinayət işi üzrə Azərbaycan Respublikasının Hərbi və Baş Prokurorluğunun Ağır Cinayətlərə dair işlər üzrə istintaq idarəsində bir sıra istintaq hərəkətləri həyata keçirilib. Lakin iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməli olan şəxs müəyyən edilmədiyindən cinayət işi üzrə icraat dayandırılıb. 2020-ci il tarixində cinayət işi Baş Prokurorluqda yenidən öyrənildikdən sonra Baş Prokurorluğun rəhbərliyi tərəfindən cinayət işi üzrə icraatın dayandırılması haqqında qərar ləğv edilməklə icraat təzələnib və Baş Prokurorluğun istintaq idarəsində çoxsaylı istintaq hərəkətləri aparılaraq, iş üzrə kifayət qədər sübutlar toplanılaraq, həmin cinayət əməlinin Əkbərov Rövşən Telmanoğlu tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Belə ki, Azərbaycan Respublikası vətəndaşı 1965-ci il təvəllüdlü Əkbərov Rövşən Telmanoğlunun 31 may 2001-ci il tarixindən 1 iyun 2001-ci il tarixinə keçən gecə Kiyev şəhəri Dertyavl küçəsi 7 ünvanında yerləşən Skora kafesində yeyib içdikdən sonra saat təxminən 3-4 radələrində həmin kafenin yaxınlığında Əliyev Elçin Fədayoğlu ilə aralarında yaranmış cüzi münaqişə səbəbindən xuliqanlıq niyyəti ilə Elçin Əliyev ürək nahiyəsinə keçici, deşici predmetlə xəsarət yetirərək sonuncunu qəsdən öldürülməsinə şübhələr üçün əsaslar müəyyən edilib. 15 mart 2021-ci il tarixində Rövşən Əkbərov Cinayət Məcəlləsinin 12.1, 120.2.2 qəsdən adam öldürmə və 12.1, 221.3-cü xuliqanlıq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə ona həmin maddələrlə ittiham elan edilib və Baş Prokurorluğun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin həmin tarixli qərarı ilə barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib.
Ölkəmizin ərazi bütövlüyü uğrunda aparılan hərbi əməliyyatlarda iştirak edərək xəsarət almış hərbi qulluqçularımızın hər birinə xüsusi diqqət və qayğı ilə yanaşılır. Həmin qazilərimizdən biri olan Həsənli Sahil Rafoğlunun əlilliyinin qiymətləndirilməsi üçün ilk növbədə müvafiq işçi qrupu tərəfindən onun əyani müayinəsi aparılıb. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyindən Yeni Sabah nöqtəzə verilən məlumata görə, Agentliyin Müdafiə və Səhiyyə Nazirliklərinin İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin nümayəndələrindən ibarət işçi qrup tərəfindən aparılan əyani müayinənin nəticələri və Hərbi Həkim Komissiyası tərəfindən təqdim edilən şəhadətnamədəki diaqnoz əsasında qanunvericiliyə uyğun olaraq Sahil Həsənliyə ikinci dərəcə əlillik təyin edilib. Yəni əyani müayinənin nəticələri və diaqnoz məlumatları Sahil Həsənlinin aldığı xəsarətin hərbi əməliyyatlar nəticəsində digər növ partlayışlarla və qəlpələrlə törənmiş zədələnmələr, partlayış travması, sağ bazının yuxarı 3-də 1-nin travmatik amputasiyasına görə aparılmış yaraların biriciliyi, cərrahi işləməsindən sonra 2 güdülü, yalnız 2-ci dərəcə əlillik təyinatına əsas yaradır. Sahil Həsənliyə əlillik Azərbaycan Respublikasının ərazi bütövlüyü müdafiəsi ilə əlaqədar təyin olunub, qazimizə müvafiq sosial ödənişlər, təqaüd və müavinət təyin edilib. Sahil Həsənlinin də müharibə əlilləri üçün nəzərdə tutulan imtiyaz və güzəşlərdən istifadə, eləcə də mənzilli avtomobillə təmin olunmaq hüququ var. Hələ ötən ay Sahil Həsənli mənzillə təmin olunmaq üçün qeydiyyata götürülüb və yaxın aylarda mənzillə təmin olunacaq. Avtomobillə təmin edilmək üçün də növbəyə alınıb və onun avtomobillə təminatı da həyata keçiriləcək. Dəfələrlə məlumat verildiyi kimi Vətən müharibəsi qazilərinin yüksək texnologiyalı protezlə təminatı işləri aparılır. Artıq 16 qazimiz həmin müasir protezlə təmin olunub və Sahil Həsənli də yüksək texnologiyalı protezlə təmin olunacaq. Bununla bağlı olaraq o protez ortopedik istehsalat və reabilitasiya mərkəzinə də dəvət edilib. Sadəcə olaraq yuxarı ətrafların yüksək texnologiyalı protezlə təmin olunması xüsusi yanaşma tələb edir. Belə ki, güdülün, yəni amputasiya olunmuş ətrafın salamat qalan hissəsinin tam formalaşması və adaptasiyası, sonra elektron protezə uyğunlaşması üçün şəxs ilkin mərhələdə sadə protezlə təmin olunur. Hazırlıq müddəti bitəndən sonra yüksək texnologiyalı protezlə təminat həyata keçirilir. Sahil Həsənlidə həmin ilkin hazırlıq mərhələsi üçün sadə protez verilib və qısa müddətdən sonra qazimiz yüksək texnologiyalı protezlə təmin olunacaq. Ümumilikdə bütün müharibə əlilləri kimi Sahil Həsənlinin də hüquqlarının təminatı daim diqqətdə saxlanılır.